saçı, gözlerin aydı, ne şirindi sözleri. Heyran eder, göreni aydı, senin kara gözlerin. Çiçekimin güzel sensen, baharın ezdi gelir tellerinden. Çiçekimin güzel sensen, baharın ezdi gelir tellerinden. Bulak suyu içmişim ay göz, kapınızdan geçmişim. Kızlar içinde ay kız, tekçe seni seçmişem. En az hisseleri ki telefonda hiçbir heyecan yok. İçmişem ay kız, kapınızdan geçmişem. Güzel kızlar içinde ay kız, tekçe seni seçmişem. Çiçek gibi güzel sensen, gelir tellerinden. Çiçek gibi güzel sensen, baharın etri gelir tellerinden. Çiçek gibi güzel sensen. Bahnı bitir, üstadlarımız ne fikirleşir? Çiçek gibi güzel sensen, baharın etri gelir tellerinden. Baharın etri gelir tellerinden. Baharın etri gelir tellerinden. İlgar Hayal son saniyede. Aklına saklı gözünü. Yüreğim üzüldü. Ay, ay sizin her biriniz için biz ne kadar narahat olacağız. Sözün açığı son dəqiqəyə qədər tərəddüd elədim. Amma ikinci nəqarətdə biraz detonlar düzəldi. Düzəldi. Həyəcanlı çıxmışdı səhnəyə. Biraz həyəcanı atmaq lazımdır. Həyəcanı atdı, hiss elədi. Yəni o məsuliyyəti hiss elədi. Hiss elədi ki, dönməyə bilərik. Yəni vəziyyət çox gərgindir. Ona görə mənəli gəlir ki, özünü toparladı. Və siz İlqar bəllimi döndərdiniz. Tanış ola. Buyurun. Salamlayıram dəyərli jüri heyətini, bütün iştirakçıları. Özünüzü zəhmət olsun. Adım Tərxan, soyadım İbrahimov. Tərxan. Tərxan. Tərxan İbrahimov. Tərxan var idi, Tərxan da oldu bak. Yarışmaya Şəki şəhərindən qatılıram. Ooo. Ha sən göz oyun. Ənnətinə zəng eləməmsən. Dünən... Şəki havası gətirmişsən. Gətirmişəm, dalından dəyiblər belə. Sən palışandan mənə halvası gətirmişsən. Mənə düşməyəcək, deyəsən. Halva gətiribsə də bizə düşməyəcək. Kim dönsə ona gətirirsə. Ay qızlar, mənim ifaçımı yoldan çıxartmayın bu an. Mən ümumiyyətlə onun ifasında bizim rəhmətlik çox gözəl bir sənətinə vurğun olduğum Oktay Ağayevin çalalarını hiss elədim. Və düşündüm ki, inşallah gələcəkdə yəqin ki, elə bu istiqamətdə də yaxşı Tərxan sənlə işləyərik inşallah. Və Oktay Ağayevin... Bax, görürsən. Və gələcəkdə inşallah onun repertuarından seçimlər eləyərik. Təbrik edirik. Salamlayıram. Çox sağ olun. Və sizi dəvət edirik. Gəl, gəl. Xoş gəldin. Uşağım indi görürsən. Gəl, gəl. İndi tanıdım. Buyur, mən səni gəlim. Şəki öz, şəki öz.
Hoş geldiniz. Uğurlar size. Çok sağ olun. Gören ayıptır, sen bana gözler.